öncə onda nəzərinizə çatdıraq ki, kanalımız erməni dığaları tərəfindən şikayət olunur. Bizə dəstək üçün kanalımıza abunə olub videonu bəyənib və şərh yazmağı unutmayın. Müdafiəçilərimizin qəhrəmanlığı və beynəlxalq tərəfdaşların köməyi sayəsində yaxın 3 ayda müharibə Ukraynanın Rusiya üzərində qələbəsi ilə yekunlaşacaq. Bu sözləri Ukrayna Silahlı Qüvvələrinin istefada olan generalı, xalq deputatı Andrey Alesya Batsmana müsahibəsində deyib.